Birinci Qarabağ müharibəsində itkin düşmüş və şəxsiyyəti müəyyənləşdirilən şəhidlərdən biri olan Rüstəmov Miriş Məhəmmədoğlu Ağcabədi şəhərindəki Şəhidlər Xiyabanında dəfn olunub. Miriş Rüstəmov naməlum şəhid kimi Füzuli rayonunda dəfn olunmuşdu. Şəhidlə vida mərasimi ailəsinin yaşadığı evdə keçirilib, cənazə namazı qılınaraq şəhidlərimizin ruhuna dualar oxunub. Sonra şəhidin nəşi Ağcabədi şəhərindəki Şəhidlər Xiyabanına gətirilib. Dəfn mərasimində şəhidin ailə üzvləri, yaxınları, döyüş yoldaşları ilə yanaşı Ağcabədi rayon İcra Hakimiyyətinin hüquq mühafizə orqanlarının rəhbərləri, qazilər, şəhid ailələri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Şəhidin nəşi yaylım atəşi altında torpağa tapşırılıb. Tabuta bükülmüş Azərbaycanın 3 rəngli bayrağı şəhidin qardaşına verilib. Qardaşım 93-cü ildə Füzuli rayonunun Kürt Mahmudlu kəndində 23 avqustda yaralanıb. Oradan sonra naməlum şəkildə qalıb orada. Şəhidlərimiz ölən deyil, ölməyib onlar, bizim üçün yaşayırlar. Ürəyimizdə yaşayırlar, qəlbimizdə yaşayırlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qeyd edək ki, Rüstəmov Miriş Məhəmməd 1973-cü ildə Ağcabədi şəhərində anadan olub. Birinci Qarabağ müharibəsində Füzuli rayonunun ərazisində gedən döyüşlərdə iştirak edib. 1993-cü il avqustun 23-də Kürt Mahmudlu kəndi istiqamətində itkin düşmüş hesab olunurdu. Könül Kazımova, Novruz Vəliyev bugün informasiya proqramı üçün.